dostlar belə bir e, rastklad da açmaq istəyirəm. İşlə ilə əlaqəli. E, i̇şimdə irəlləşmələrim olacaq mı? İşlərim necə olacaq? Yəni işləyən adamlara aidddir. <coughs> Maddiyata aidddir. Marafonu izləsin. İşlərimdə irəlləyiş olacaq mı və yaxud da geriləmə. Yəni işlərim necə gedəcək də bir sözdə. Bir şvariat yana. Olacaq. 1-ci variant, 2-ci variant, 3-cü variant. Burada da yenə spara, qırmızılar, rəng. Hansını istəyirsiniz, seçin və işlərinizdə necə olacaq vəziyyət. Tə <coughs> İşləriniz əla gedəcək. Eee, mən nisbətlə özünüzü belə həvəsə gələcəksiniz. Həvəsләнəcəksiz, daha da maraqlı, yəni işinizə, işinizi görmək üçün daha e, nə tələvdə daxla, deyir, necə deyirlər, e, belə həvəsiniz olacaq da dostlar, nə tərdiyim, işinizi daha yaxşı görmək istəyəcəksiniz. Çünki daha da yaxşı gedəcək, daha da gözəl olacaq işləriniz, işinizə qəşəng görəd insansınız zatən. İşlərinizə uğurlar olacaq, irəliləmə olacaq və özünüzdə çox gözəl hiss edəcəksiniz. Heç bir şeydən narahat olmayın burada. İşləriniz irəliləyəcək, yaxşı mənada. Belə. Birinci variant özünüzü gözəl hiss eləyin. İkinci variant. Mhm, <tuh> <tuh> işdə i̇şte, bax, baxım, işdə işte işləriniz də necə olacaq? İrəliş olar, amma bəzi e, ola bilsin nələrisə daha dərindən anlamağa başlayacaqsınız, daha dərindən görməyə başlayacaqsınız. Amma burada səhv eləyirəm, burada düz eləyirəm. Bu şeyləri sazlamağa başlayacaqsınız, dərk etməyə başlayacaqsınız. Və ehtimal çox ki, daha diqqətli, daha e, necə deyirlər? Gözünüz daha açılacaq da, yəni səhflərinizi çatməyə başlayacaqsınız işlə iləqəli, harda səhv buraxırsınız da və ya hətta kimlərlə e, ola bilsin ünsiyyətdə səhflər buraxırsınızsa, aydınlaşacaqsınız. Uşa düşürsünüzmü? İrəliləyəcəksiniz burada da belə mövzuda. 3-cü variant. 3-cü variantda elədir ki, hər şey əvvəl necə idi elə də davam eləyəcək. Yəni ə axarınla gedir də. Yəni hələ ki elə bir dəyişiklik görmürəm. Burda e, nə necə var idi, elə də gedəcək hələ ki. İnşallah irəlidə uğurlar olacaq. Belə dostlar. Qısa baxıram, çünki videoları çox uzun çəkmirəm. Ona görə qısa baxıram. Yəni bu belə bir e, obşirə sklatdır. Yəni şəxsi baxmıram. Ona görə belə qısa videolardır. İzləyin, vaxtınızda maraqlı keçirin. Sağ olun.